Bizdə bütün suallara cavab var. Ən çətin suallara da. Mikrofon qarşısında Vəkillər Kollegiyasının üzvü, hüquqşünas Rövşən Mərəndski. Atalıq məzuniyyəti hansı şərtlərlə verilir? Xüsusi qeyd edim ki, qanunla Azərbaycanda atalıq məzuniyyəti anlayışı yoxdur. Lakin Əmək Məcəlləsinin 127-ci maddəsində nəzərdə tutulub ki, ana olan qadın işləmək istəyirsə və həyat yoldaşı ilə razılığa gəlibsə, onun əvəzinə kişi məzuniyyətə çıxa bilər. Əmək Məcəlləsinin 130-cu maddəsinə edilən dəyişikliyə görə, atalar övladı dünyaya gələrkən doğuşdan qabaq və ya sonra öz hüququndan istifadə edə bilər. 130-cu maddəyə edilən dəyişikliyə görə, ata olan kişilər 2 həftə, yəni 14 gün məzuniyyətə çıxa bilərlər. Lakin ödənişsiz məzuniyyət. Bu qanun həm dövlət, həm də özəl şirkətlərə keçərlidir. Qeyd edim ki, bu məzuniyyətə konkret atalıq məzuniyyəti adı verilmir. Çünki məzuniyyət işçinin hesabınadır. Əgər atalıq məzuniyyəti kimi bu məzuniyyət də dövlət hesabına ödənişli olaraq verilsəydi, yəni ki, qanunda adı da başqa cür olar. Habelə onu da əlavə edim ki, Milli Məclisimizdə qanuna ediləcək bu dəyişikliyin layihəsi neçə illərdir ki, müzakirə edilir. Və bir müddət öncə Dövlət Əmək Müfəttişliyinin verdiyi məlumata əsasən, yaxın vaxtlarda atalıq məzuniyyətinin ödənişli əsasla qanunvericiliyə daxil edilməsi gözlənilir.